Saxlamaq istəyirdim. Qorxdu, əli də göyərdi. Dəvə yıxdılar yerə. Yıxıldı. Ona bax, aparır bax. Müəllim selam sabah. Ay çəyə. Sabah. Uduğu yerdən qaç bir dəqiqə. Aç soyadını diyerdin. Aç soyad. Süleyman Rauf. Rauf? Süleyman Rauf. Ne yapıyorsun? Ay niye tutunlar, niye tutunlar? Hiçbir şey, koştum ya. Başlar, lütfen. Ne yapıyorsun? Lütfen. Sen bütün keşirmek bizim hukukumuz ve keşeceğiz. Çünkü o mənasız, absurd şeydir ki, piyadaların avtomobillerin hareketine mani olur. Mitingde bütün dünyanın her yerinde, şehrin merkezinde olur ve bütün şehirde piyada da var, avtomobil de var. Özlerinden hokka çıkartmasın. Kardeşim! Sen kardeşim işte ben. Sen kardeşim saldın oraya. Sen benim yapayım. Siz katledim oraya da var. Tamam. Getirin al. Kaçtın da onu. Atıyor. Azer, Daşdəmirli Azer. Sizi niye aparırlar? Ben ne bileyim, gelmişim. He. Boş yere yalandan tutulur. Özümü tanıdım hele, özümü tanıdım hele. Azer. Daşdəmirli. Yavaş. Yavaş. At soyad. At soyad. Adınızı deyin. Ay oğlum, ay oğlum, kurban olun. Niye tutursunuz onları? Millet üzü. Neyle iş yapın? Üç olmuş önce. Arkadaş, el vurma. Bağladım. Ay oğlum. At soyadı. İstifa! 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 İnanırsın bir gün bizim kapımız ölür. Hamımızın kapısı döyülecek. Eşidin hamımızın kapısı döyülecek. Ad familiyanı deyirdin. Məmmədov Səbuhi. Partiya mənsubiyyətin var. Məmmədov Səbuhi. Partiya mənsubiyyətin var. Partiya məsuliyyəti bu. Burak, burak. Sadə vətəndaş. Sadə vətəndaş. Nəyə itiraz etmək üçün gəlmişdiniz? İki dəqiqə. Kim sən adın, soyadın? Adın. Anay səlim zadın. Aç oranı, bay. İki, yox, olar, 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 olar. Olar. Adın, soyadın. Məmmədov Həsən. Atam yanı deyərdin. Bağla qapını, bağla. Bağla qapını. Məlum, neçə nəfər saxlamısınız? Neçə nəfər saxlanıb, mən laf verə bilərsiniz? Mən sizə tapşırıq verdim axı, mən sizə tapşırıq. Şərəfin olsun, əsəlin! Sabitliyi pozmuyun! Sabitliyi pozmuyun! Nə yazmış ki? Sabitliyi pozmuyun!
İlham Əliyev irəli! Əli Kərimli ilə irəli! Əli Kərimli ilə irəli! Namik! Göstərişdir, götürsünlər tezəni. Tezəni, getdilər. Qabağa! Qabağa! Ay, familiyanızı! Asaf da olmuyor. Ay, oğlum, ay, oğlum. Az soyadın. Az soyadın. Bəli, bəli. Səni təqdim elə. Bəli, bəli. Nə olacaq bu səri? Bəliyə baxsın. Ola, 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 ola. Adınız soyadınız? 155. Niyə saxladılar? Heç səbəbsiz yerə mitinqdə iştirak etdiyimizə görə. Niyə siz axlısınız? Adı soyadı nədir? Hüseynov Amit Çərtikova sevinç. Niyə siz axlısınız? Saxlayın. Pas vermə yaparlar. Belə. Pas vermə yaparlar. Adı soyadı. Qənizadə Rüfət. Rüfət nə? Qənizadə Rüfət. Eş qalsın! Defa! Defa! İçin!